Salam əziz şagirdlər. Bugün biz birlikdə köməkçilik hissəsi olan ədat haqqında öyrənəcəyik. Bildiyimiz kimi köməkçilik hissəsi olan ədat cümlədəki sözlərin təsir gücünü artıran köməkçilik hissəsidir. Biz əgər ədatı cümlədən çıxarsaq, ədatın belə deyək, işləndiyi cümlədə heç bir ciddi məna dəyişikliyi baş verməz. Sadəcə olaraq həmin məna bir qədər zəifləyə bilər. Məsələn, bir var deyirik ki, dərsə qulaq as, dərsə qulaq as. Bir də var deyirik ki, dərsə qulaq as da. Nə etdi da? Ədatı cümlənin təsir gücünü daha da artırmış oldu. Amma ədat sadəcə cümlədəki cümlələrin təsir gücünü artırmaqla kifayətlənmir. Ədat eyni zamanda bağlayıcı, yəni cümlələri bir-birinə bağlamaq funksiyasında daşıya bilir. Məsələn, oxusa da, başa düşmədi. Oxusa da başa düşmədi. Burada sa şəkilçisi, üstəgəl dadə ədatı tabiinin mürəkkəb cümlənin tərəflərini bir-birinə bağlamışdır. Eyni zamanda m ədatı da, məsələn deyirəm, oxudunmu? Oxudunmu? Cavab yaz. Burada isə m ədatı da tabiinin mürəkkəb cümlənin tərəflərini bir-birinə bağlamış hesab olunur. Daha sonra ədatlarda bitmiş fikir ifadə oluna bilir. Ədatların işləndiyi cümlələrdə bildiyimiz kimi söz cümlələr ədatlarla ifadə oluna bilir və cümlə nədir? Bitmiş fikri ifadə edir. Məsələn, deyim, dərsə hazırsan? Hə. Gecikməmisən ki? Yox. Yəni sadəcə hə, yox, bəli, xeyr, təsdiq ədatları ilə cavab verməklə biz bitmiş fikri ifadə edə bilirik. Deməli, ədatlar bitmiş fikri ifadə etmək funksiyasında daşıya bilir. Ədatlarda ən çox nələrdən danışacağıq? Ədatların məna növlərindən və onların amonimliyindən. Ədatların yazılışı haqqında bu videomuzda biz məlumat verəcəyik. Deməli, ədatın məna növləri hansılardır? Ədatın məna növlərinə daxildir ilk öncə qüvvətləndirici ədatlar. Qüvvətləndirici ədatlar. Qüvvətləndirici. Qüvvətləndirici ədatlar adından da göründüyü kimi cümlədəki sözün cümlənin təsir gücünü sadəcə olaraq qüvvətləndirir. Qüvvətləndirici ədatlara nələr daxildir? Biz bunları sifət bölməsindən də bəzilərini tanıyırıq. Məsələn, ən, lap, daha, çox, olduqca. Biz bilirik ki, bunlar sifətin çoxaltma dərəcəsini əmələ gətirən ədatlardır. Cə. Bunlara əlavə olaraq deyə bilərik ki, belə, bircə, bir, sonra ha, da ədatı, də ədatı, necə, nə, ki və s. ədatlar qüvvətləndirici ədatlardır. Biz ədatların məna növlərini müəyyən etdikcə, onlar haqqında danışdıqca, biz oradakı ədatların çoxunun bizə tanış olduğunu görəcəyik. Çünki biz həmin ədatlarla digər bölmələrimizdə də tanış olmuşuq həmin sözlərlə. Bu da sözlərin amonimliyidir, ədatların amonimliyi. Buna da videomuzun sonunda, yəni məna növlərini müəyyən edəndən sonra videonun sonunda bu haqda da məlumat verəcəyik. Daha sonra ədatın digər məna növü dəqiqləşdirici ədatdır. Dəqiqləşdirici. Ədatlar. Dəqiqləşdirici ədatlar nə edir? Cümlədəki sözün təsir gücünü artırır, amma oradakı fikri daha da dəqiqləşdirir. Bura nə daxildir? Elə, məhz, əsl ədatları bura daxil olan ədatlardır. Bu, elə sən deyəndir. Dəqiqləşdirir. Elə sən deyəndir. Əsl mən istəyəndir. Bu, məhz mən arzuladığım kitabdır və s. kimi fikirlərlə biz cümlədəki fikri daha da dəqiqləşdirmiş oluruq. Ədatı cümlədən çıxarsaq, heç bir məna dəyişikliyi baş vermir. Məsələn, bu elə sən deyəndir. Eləni çıxarsaq, sən deyəndir. Sadəcə cümlədəki mənanın təsir gücü müəyyən qədər zəifləyir. Bu kitab mən istədiyimdir. Bir də bu kitab məhz mən istədiyimdir. Daha da fikir dəqiqləşdirmiş oluram. Daha da təsir gücünü artırmış oluram cümlənin. Daha sonra ədatın digər məna növü
Məhdudlaşdırıcı ədatlar. Bax, adında da görünür ki, məhdudlaşdırıcı. Fikrin təsir gücünü artırmasını məhdudlaşdırıcı formada ifadə edir. Məsələn, deyirik, bura nələr daxildir? Yalnız, ancaq, bir, bircə, yalnız, ancaq, bir, bircə, sonra tək, təkcə ədatları məhdudlaşdırıcı ədatdır. Bax, əldə olan fikirləri nə edir? Məhdudlaşdırır. 5 seçimimiz var. O 5 seçimdən yalnız birini. Məsələn, mən yalnız sənə güvənirəm. Dostum çoxdur, amma yalnız sənə güvənirəm deyirəm. Burada nə edirəm? Məhdudlaşdırmış oluram. Və yaxud da ki, bunu ancaq sənə əmanət edə bilərəm. Əmanət edəcəyim insanlar çoxdur ətrafımda, amma mən ancaq sənə etibar edirəm. Bunu bir sən bilirsən. Burada da ətrafda heç kim bilmir, bir sən bilirsən, bircə sən bilirsən. Tək sənə güvənirəm, təkcə sənə inanıram deməklə məhdudlaşdırmış oluram. Mən ancaq su içirəm. Burada da nə edirəm? İçdiklərimi məhdudlaşdırıram. Yalnız ana dilini sevirəm və s. Bunlar məhdudlaşdırıcı ədatlardır. Ədatın digər məna növü sual ədatları. Sual ədatları adından göründüyü kimi qoşulduğu cümlənin təsir gücünü artırmaqla yanaşı sual verməyə xidmət edir. Bunlara nə daxildir? Məgər, yəni, bəs, mi, mü, bir də ki ədatı sual ədatı kimi işlənə bilir. Məgər sən bunu bilmirsən, yəni doğrudan mənə inanmırsan, bəs sən mənə bunu niyə deməmisən? Dərsini oxudunmu? Gəlməmisən ki, gecikmişdin ki və s. sual ədatları kimi işlənə bilir. Əmr ədatları qoşulduğu cümləyə əmr məzmununu verir. Məsələn, deyirəm ki, di. Di dincəl. Və yaxud da ki, qoy, bax, gör, baxsana, qoysana, görsənə və s. Ha. Bir də sana, sənə ədatı sözlərə qoşularaq feillərə daha çox nə edə bilir? Əmr ədatını yarada bilir. Məsələn, oxusana, baxsana, gəlsənə, buradakı sana əmr ədatıdır. Arzu ədatları arzu məzmununu yaradır. Məsələn, arzu ədatları. Bura nələr daxildir arzu ədatlarına? Deməli, kaş, gərək, barı, təki, bircə, kaş, gərək, təki, barı, bircə, bir və s. ədatlar arzu ədatlarıdır. Kaş sən gələrdin, gərək mən də səninlə gedərdim. Barı heç olmasa bir salamat qal, de. Təki sən gəl, bircə sən gələsən, bir. Sən gəlsəydin, başqa dərdim olmazdı. Burada da arzu ədatı kimi işlənmişdir. Daha sonra danışaq arzu, təsdiq və inkar ədatlarından. Təsdiq və inkar ədatları. Təsdiq, inkar. Təsdiq və inkar ədatlarına nələr daxildir? Bəli, hə, xeyir, yox, heç, əsla, heç də və s. ədatlar da nədir? Təsdiq və inkar ədatlarıdır. Dərsini oxumusan? Bəli. Bugün gecikməmisən ki? Yox. Onu bağışlayacaqsanmı? Əsla və s. ədatlar təsdiq və inkar ədatlarıdır. Ədatların yazılışı necədir? Ədatların yazılışından danışaq. Deməli, ədatlar sözdən ayrı yazılır. Sadəcə şəkilçi formasında olan ədatlar, sözə bitişik də yazıla bilər. Şəkilçi formasında olan ədatlar yazıla bilər deyəndə, daha doğrusu sözə bitişik yazılır şəkilçi formasında olan ədatlarımız. Məsələn, nələr daxildir bura? Cacə, sana, sənə,
Bir də m, mi, mo, mi ədədləri sözə bitişik yazılır. Digər ədədlər isə sözdən ayrı yazılır. M ədədi sözdən ayrı da yazıla bilər. C ədəddə nümunə yazaq. Məsələn, deyirəm ki, körpəcə budaqlar. Körpəcə. Burada C ədədi sözə bitişik yazılır. Daha sonra deyirəm, dərsini oxusana. Bax, ona görə də nitq hissələrinin, yəni morfoloji təhlildə biz çox diqqətli olmalıyıq. Xüsusən də cümlədə verilmiş nitq hissələrinin ardıcıllığını müəyyən edin deyilirsə, biz bilirik ki, köməkçi nitq hissələri sözə bitişik də yazıla bilər. Ona görə hər bir sözü həm kök şəkilçi, həm hissələrə ayıraraq diqqət edirik. Bax, oxu, ilk baxışda görərik ki, burada köməkçi nitq hissəsi yoxdur, amma sana köməkçi nitq hissəsidir. Cacə köməkçi nitq hissəsi olan ədatdır. Daha sonra M ədatı qeyd etdik ki, ayrı da yazıla bilir. Necə olur ki, M ədatı ayrı yazılır. Bir var deyirik ki, sən mi gəldin? Sən mi gəldin? Burada M ədatı nə edib? Sözə bitişik yazılıb. M ədatı bəs nə zaman ayrı yazılır? O zaman ayrı yazılır ki, M ədatı ilə onun qoşulduğu söz arasında da də bağlayıcısı işlənir. Məsələn, deyirəm, sən də mi gəldin? Sən də mi gəldin? Burada isə da bağlayıcı ilə işləndiyi üçün M ədatı sözdən ayrı yazılır. Çünki bağlayıcımız ayrı yazılır. Da da bağlayıcımız. Biz onu bitişik yaza bilmərik. Daha sonra danışaq ədadların amonimliyindən. Bildiyimiz kimi ədadlar, ümumiyyətlə köməkçi nitq hissələrin əksəriyyəti amonimlik funksiyası daşıyır. Yəni ədad olmaqla yanaşı bəzi sözlərimiz həm də digər, həm əsas, həm də köməkçi nitq hissələri kimi işlənə bilir. Biz amonimliyi keçəndə demişdik ki, onlar iki cür olur. Leksik amonimlik, bir də qrammatik amonimlik. Leksik amonimlik o amonimlikdir ki, həmin sözlərin, yəni amonim taylarının hər ikisinin leksik mənası olur. Qrammatik amonimlər o amonimlərdir ki, onların məna taylarından biri və ya hər ikisi leksik mənaya malik olmayan sözlərdən təşkil olunur. Deməli, köməkçi nitq hissələri istər əsas nitq hissələri ilə, istərsə də köməkçi nitq hissələri ilə nə qədər amonimlik təşkil etsə də, bu amonimlik qrammatik amonimlik hesab olunacaq. Deməli, danışaq ədəd və bağlayıcı kimi işlənən ancaq, yəni və ki ədədlərindən, ancaq, yəni və ki ədədlərindən, yəni və ki ədədlərindən ki, eyni zamanda bunlar bağlayıcı kimi də işlənə bilirlər. Ancaq bağlayıcı kimi işlənərsə, çox vaxt ümumiyyətlə köməkçilik hissələrinin bağlayıcı və yaxud da digərlik hissəsini müəyyən etmək üçün onların sinonim tayları ilə əvəz edəndə daha rahatlıq olur. Çox vaxt. Həmişə deyə bilmərik. Məsələn, ancaq bağlayıcıdırsa əgər, bu zaman amma, lakin mənasında işlənərək onlarla əvəzlənəcək. Məsələn, dərsini oxumuşdu, ancaq danışa bilmədi. Deməli, burada ancaq amma danışa bilmədi. Oxumuşdu, lakin danışa bilmədi. Deməli, burada ancaq bağlayıcıdır. Həm də sözləri, cümlələri bir-birinə bağlayır ancaq bağlayıcısı. Ədad kimi ancaq yalnız mənasında işlənir. Yalnız ədad kimi. Məsələn, mən ancaq sənə inanıram. Ancaq sənə inanıram. Sənə inanıram. Ancaq nə olacaq? Yalnız sənə inanıram. Təkcə sənə inanıram. Bircə sənə inanıram. Öz sinonimləri ilə əvəzlənə bilir. Deməli, burada ancaq ədad kimi işlənmiş olur. Daha sonra, yəni həm ədaddır, həm də bağlayıcıdır. Necə olur ki, ədad olur və necə olur ki, bağlayıcı olur? Əgər sual məzmununu yaradıbsa cümlədə, sual məzmununu yaradıbsa, deməli, olacaq ədad. Yəni, məgər mənasında işləndikdə, yəni, başa düşmürsən, yəni məgər başa düşmürsən, əvəzləyə bilərik. Deməli, burada sual ədatıdır. Amma bağlayıcı kimi işləndikdə, yəni, bir növ cümlədə verilmiş cümlə üzvünü aydınlaşdırır, onun əlavəsini müəyyən edir. Daha da verilmiş üzvü dəqiqləşdirir, aydınlaşdırır, konkretləşdirir. Məsələn, deyirəm ki, o, yəni, Yusif
yüksək nəticə topladı. Nəticə topladı. Aha, topladı. O, yəni Yusif. Yəni burada nə etdi? Onu aydınlaşdırdı. Yəni mübtədanı aydınlaşdırdı. Onun Yusif olduğunu daha da dəqiqləşdirdi, konkretləşdirdi. Deməli, burada yəni bağlayıcı mövqeyində çıxış etmişdir. Daha sonra həm də ədat kimi işləndikdə sual mənasını yaradır, amma bağlayıcı kimi işləndikdə aydınlaşdırır. Aydınlaşdırma bağlayıcı olaraq. Daha sonra ki ədatı. Deməli, həm bağlayıcıdır, həm də ədatdır. Ədatın da iki məna növündə işlənə bilir. Həm qüvvətləndirici ədat kimi, həm də sual ədatı kimi işlənə bilir. Həm qüvvətləndirici, həm də sual ədatı olaraq işlənir. Məsələn, nümunələrlə əsaslandıraq. Tutaq ki, əgər bağlayıcıdırsa, bir qayda olaraq, demək olar ki, çox vaxt xəbərin yanında işlənir və ki, bildiyimiz kimi tabelli aydınlaşdırma bağlayıcısıdır və tabeli mürəkkəb cümlənin tərəflərini bir-birinə bağlayır. Deməli, heç bir halda sözə aid olub, sözləri bir-birinə bağlaya bilməz, təsir gücünü artıra bilməz cümlədə. Ki-dən sonra vergül varsa, bağlayıcıdır. Düzdür, çox vaxt cümlələrdə, testlərdə ki, məqsədli şəkildə durğu işarəsi buraxılır. Biz baxmalıyıq ki, ki-dən əvvəlki hissədə cümlə və sonraki hissədə cümlə var və bu ki, iki cümləni bir-birinə bağlayıb. Bu zaman olur bağlayıcı. Eyni zamanda ki, xəbərin yanında işlənərsə, məsələn, deyirəm ki, o gəldi ki, məni çağırsın. Əgər cümlədə vergül buraxılmayıbsa testlərdə, biz bunu asanlıqla müəyyən edə bilərik ki, ki bağlayıcısından sonra vergül qoyuruq, amma ki ədatından sonra vergül qoymuruq. Baxırıq kiyə, bağlayıcıdır yoxsa ədatdır. İlk öncə baxırıq ki, ondan əvvəl xəbər gəlib. Gəldi ki, o, bu bir cümlədir. Məni çağırsın başqa bir cümlədir. Deməli, ki nə etdi? İki cümləni bir-birinə bağladı. Deməli, bu bağlayıcıdır. Həm də xəbərin yanında işləndi. Amma ki xəbərin yanında işlənməzsə, məsələn, ədat kimi qeyd etdik ki, həm sual, həm də qüvvətləndirici ədat kimi çıxış edə bilir. Sual ədatı kimi bir qayda olaraq cümlənin sonunda işlənir. Cümlənin sonunda. Məsələn, oxumamısan ki, gəlmirsən ki, gəlmirsən ki, sual ədatı. Cümlənin sonundadırsa düşünmədən deyirik ki, bu sual ədatıdır. Qüvvətləndirici ədat kimi isə baxırıq, onu cümlədən çıxaranda heç bir məzmun dəyişmir, cümlənin məzmununa xələl gəlmir, sadəcə qüvvətləndirir, cümlələri bir-birinə bağlamır. Məsələn, tutaq ki, deyək ki, sən ki, bunu bilirdin. Burada gördüyümüz kimi ki, ondan əvvəl sən gəlib və bunu bilirdin. Bundan əvvəldə nə xəbər var? Ki-dən əvvəl. Nə də cümlə var. Burada ki nə edir deməli? Sadəcə olaraq cümlənin təsir gücünü artırır. Ki-ni cümlədən çıxarsaq, sən bunu bilirdin. Cümlənin məzmununa heç bir xələl gəlmir. Daha sonra danışaq ədat və zərf kimi işlənə bilən sözlərdən. Bura nələr daxildir? Tək, təkcə, yalnız, təkcə, yalnız sözləri həm ədat, həm də zərf kimi işlənə bilirlər. Bildiyimiz kimi tək, təkcə sözləri əgər hərəkətə aiddirsə, məsələn, deyirəm ki, o tək yaşayır, burada olacaq zərf. Və yaxud da təkcə yaşayır, yalnız yaşayır, burada olacaq zərf. Amma tək, yalnız mənasında işlənərsə, cümlənin təsir gücünü artırarsa, məsələn, deyirəm ki, tək sənə güvənirəm. Sənə güvənirəm. Burada ancaq sənə güvənirəm. Məhdudlaşdırıcı ədat kimi çıxış etmiş olur. Əgər desəm ki, o təkcə yaşayır, təkcə yaşayır. Necə yaşayır? Təkcə. Ola bilər ki, zərf, üstə gəl, ədat formasında da çıxış edə bilər. Əgər təkcə, yalnız,
ancaq mənasını, yalnız mənasında işlənirsə, deməli də yalnız yaşayırdı, təkcə yaşayırdı. Necə yaşayırdı? Bu zaman zərf üstəgəl ədəd olacaq. Amma ancaq mənasında işlənirsə, təkcə sənə inanıram, ancaq sənə inanıram. Bu zaman olacaq ədad kimi. Daha sonra yalnız sözü də həm ədad, həm də zərf kimi işlənə bilir. Amma bu amonim deyil. Niyə amonim deyil? Çünki o yalnız yaşayırdı desəm zərf kimi, vurğu ikinci hecadadır. Desəm yalnız sənə güvənirəm ədad kimi, vurğu birinci hecaya düşəcək. Bildiyimiz kimi vurğusuna görə fərqlənən sözləri biz amonim hesab edə bilmirik. Daha sonra bu sözlər eyni zamanda sifət kimi də işlənə bilir. Məsələn, deyirəm ki, tək əldən səs çıxmaz. Sonra yalnız insan darıxar. Burada deməli nə edə bilər? Sifət kimi də çıxış edə bilər. Daha sonra say və ədad kimi işlənə bilən sözlərə baxaq. Say və ədad. Nə daxildir bura? Bir və bircə. Bir, bircə. Deməli, bir həm say ola bilər, həm də ədad ola bilər. Ədad. Bunu necə müəyyən edirik? Hər zaman işlətdiyimiz sadə bir üsul. Əgər söhbət saydan gedirsə, bir sayından, biz bir sayını istənilən sayla əvəz edə bilərik. Çünki əşyanın miqdarı 1 də ola bilər, 1000 də ola bilər. Məsələn, deyirəm ki, sənə bir sözüm var. Sənə 2 sözüm var deyə bilərəm. Və yaxud da deyə bilərəm ki, onun bir qələmi var, onun 2 qələmi var. Onun cəmi bir uşağı var, onun 2 uşağı var deyə bilirik. Deməli, burada bir saydır. Ədad kimi işləndikdə isə biz onu birlə əvəz edə bilmirik, digərlərini əvəz edə bilmirik. Məsələn, bir mənə bax. Burada deyə bilərikmi? 2 mənə bax. Əlbəttə, xeyr, deyə bilmərik. Həm də bir kitabım var, neçə kitabım var? Suala cavab verə bilir. Bir dön bizim Bakıya bax, sahilləri çıraq-çıraq. Deyə bilərikmi? 2 dön bizim Bakıya bax. Xeyr, deməli, burada bir nə olacaq? Ədad olacaq. Sonra, bircə də çox funksiyalıdır, yəni bir çox məqamda işlənə bilir. Bircə işlənə bilir, deməli, bütövlükdə ədad kimi. Ədadın da müxtəlif məna növlərində işlənir. Həm məhdudlaşdırıcı ədaddır, həm qüvvətləndirici ədaddır, həm arzu ədatıdır. Bax, kaş gərək mənasındadırsa, bircə sən gələrdin, kaş sən gələrdin. Deməli, burada arzuluyur, arzu ədatıdır. Amma desəm ki, bircə sənə güvənirəm, yalnız sənə güvənirəm, ancaq sənə güvənirəm, məhdudlaşdırıcı ədaddır. Deməli, bircə eyni zamanda qeyd etdik ki, qüvvətləndirici ədad kimi də işlənə bilir. Qüvvətləndirici ədad kimi bircə, məsələn, deyirik ki, sən bircə işi gör qutar, başqa işlə lazım deyil. Bircə işini qutar. Daha sonra say üstəgəl ədad kimi işlənə bilər, say üstəgəl ədad kimi. Burada da bir saydırsa, 2-cə, 5-cə deyə bilərəm. Məsələn, deyirəm ki, bircə arzum var. Bu həyatda bircə arzum var. Deyə bilərəm ki, bu həyatda 2-cə arzum var. Sənə bircə kəlmə sözüm var, sənə 2-cə kəlmə sözüm var. Deməli, burada bir saydır, digər saylarla əvəzləndi. Cacə isə ədaddır. Ədad kimi işlənir burada. Daha sonra elə belə ədadlarından danışaq, elə belə. Elə belə. Elə belə ədadları ədad kimi necə işlənir? Elə bildiyimiz kimi dəqiqləşdirici ədaddır. Elə məhz əsl mənasındadırsa, məsələn, deyirəm ki, bu elə sənin dediyindir. Dediyindir. Bu məhz sənin dediyindir. Bu əsl sənin dediyindir. Deməli, burada dəqiqləşdirici ədaddır. Sonra zərf və sifət kimi işlənə bilir. Deyirəm ki, elə danışma. Burada gördüyümüz kimi elə danışma, elə nə oldu? Əvəzlikdir, zərfi əvəz etdi. Daha sonra deyirəm ki, elə insandan nəsə umma. Elə insan, necə insan? Burada isə sifəti əvəz etmiş, əvəzlik oldu. Sonra belə də həm sifəti, həm zərfi əvəz edən əvəzlikdir. Məsələn, belə danışma desək olacaq.
Zərfi əvəz edən əvəzlik. Belə insanlarla oturub durma. Sifət əvəz edən əvəzlik. Deyirəm ki, bax belə. Burada isə olacaq ədat kimi. Daha sonra danışaq əsl ədatından. Əsl. Əsl sözü də həm sifət ola bilər, sifət, həm də ədat ola bilər. Sifət kimi deyirik ki, əsl dost dar gündə tanınır. Necə dost? Əsl dost. Burada sifətdir. Amma deyirəm ki, bu əsl mən arzuladığımdır. Əsl mən arzuladığımdır. Burada isə olacaq, deməli, məhz mən arzuladığımdır, məhz. Elə mən arzuladığımdır. Deməli, burada ədat kimi çıxış edəcək. Daha sonra artıq sözü, artıq. Artıq sözü. Artıq sözdə işlənir sifət kimi, zərf kimi və ədat kimi. Sifət kimi artıq insan, artıq söz, zərf kimi deyirəm artıq danışma, ədat kimi deyirəm ki, artıq sənə güvənmirəm. Sənə güvənmirəm, artıq ki sənə güvənmirəm. Burada olacaq ədat. Düzdür, sifət kimi artıq düzəltmə olacaq, artmaqdan, artdan artıq yaranacaq. Amma ədat kimi əlbəttə ki düzəltmə deyil. Amma başlanğıc formaları eyni olduğu üçün biz bunları nə sayırıq? Amonim hesab edirik. Daha sonra məşhur düz sözündən danışaq. Düz sözü. Deməli, düz ədatı bildiyimiz kimi ən çox amonimli olan sözlərdən biridir. Düz işlənir sifət kimi, zərf kimi, fiil kimi və isim kimi. Bir də işlənir ədat kimi. Sifət kimi desəm, deyirəm düz sözə zaval yoxdur. Düz söz. Necə söz? Düz söz. Zərf kimi işlətsəm, deyəcəm düz danış. Düz danış. Burada hərəkətə aid olacaq. Düz danış. Zərf olacaq. Fiil kimi deyirəm ki, kitabları şkafa düz. Nə et? Düz. Cümlədə fiil. İsim kimi deyirəm ki, düzdə otlayırdılar. Qoyunlar düzdə otlayırdılar. Burada nə olacaq? Harada? Düzdə. İsim olacaq. Daha sonra ədat kimi işlənəndə necə fərqləndiririk düz sözünü? Ədat kimi işləndikdə lap mənasında işlənir ədat kimi. Məsələn, deyirəm ki, düz qabağımda oturdu. Düz qarşımda oturdu. Yaxud da deyirəm, düz qarşımda otur. Lap qarşımda otur, lap qarşımda oturdu və s. Gəlib düz gözümün qabağında dayandı, lap gözümün qabağında dayandı. Burada isə düz olacaq ədat. Daha sonra nə ədatından danışaq? Nə ədatı? Əgər necə mənasında işlənirsə, nə ədatı? Deməli, necə mənasında işlənərsə, nə ədatı? Məsələn, deyirəm ki, nə gözəldir, yəni necə gözəldir. Cümlədən nəni çıxarsaq, heç bir məzmun değişmir. Nə gözəldir? Məsələn, nə yaxşı oxuyur? Burada olacaq ədat. Nə ola bilər? Bağlayıcı. Deyirəm ki, əgər inkarlıq məzmununu bildirirsə, nə danışdı, nə dindi. Nə oxuyur, nə yazır. Nə böyük sayır, nə kiçik sayır. Burada nə olacaq? Bağlayıcı kimi. Çünki inkarlıq bağlayıcısıdır. Cümlədə inkarlıq məzmununu yaradıb. Nə ola bilər? Sual əvəzliyi kimi. Sual əvəzliyi kimi nə cavab tələb edir. Yəni, nənin yerinə hər hansısa bir əşyanın varlığın qoyulması gözlənilir. Məsələn, deyirəm, nə arzulayırsan? Cavab tələb edir. Nə arzulayırsan?
Məsələn, bunun yerinə deyək ki, tələbə olmağı arzulayıram və s. Daha sonra deyirik ki, bir də var necə ədatı. Necə gözəl havadır, necə keyf çəkməli əyyamdır və s. deyiriksə, burada nə olacaq? Ədat olacaq. Necə eyni zamanda işlənir? Əvəzlik kimi, sual əvəzliyi kimi. Deyirəm, keyfin necədir? Keyfin necədir? Burada isə olacaq, cavab tələb edir. Əvəzlik kimi. Daha sonra danışaq, qoy, qoyun, qoysana, bax, baxın, baxsana, görün, görsənə ədatlarından danışaq. Deməli, bu ədatlar gördüyümüz kimi, düzəldim. Aha. Deməli, gördüyümüz kimi bax. Qalın oldu. Aha, gör. Görsənə. Sonra qoy, qoyun, qoysana və s. Bu kimi həm feil, həm də ədat kimi işlənə bilən sözləri necə fərqləndiririk? Bax, bunlar əgər feildirsə, buradakı hərəkət icra olunmalı. Yəni, bax, əgər feildirsə, baxmaq hərəkəti. Gör feil kimi işlənibsə cümlədə görmək hərəkəti. Və yaxud da qoy feil kimidirsə, qoymaq hərəkəti icra olunmalıdır. Məsələn, deyirəm ki, sən bizim dağın qarına bir bax. Burada nə edirsən? Dönüb bir qara baxırsan. Deməli, burada bax nədir? Ədatdır. Daha doğrusu feildir. Elədir? Döndüm, baxdım. Bir sözlə, əgər bunların işləndiyi cümlədə başqa bir feil varsa, artıq bunlar feil olmaqdan çıxır. Bax, bizim dağların qarına bax deyəndə, orada bax, işin hərəkətin deməli, özü nədir? Bax. Bir də var, deyirəm ki, bax gör, başıma nə oynaçır? Burada feilimiz nədir? Başıma nə oynaçır? Amma burada bax nədir? Ədatdır. Sonra deyirəm ki, get nənəni gör. Get nənəni gör. Burada gör nə olacaq? Nənəni gör. Burada gör olacaq feil. Amma deyirəm ki, gör başıma nə oynaçır? Gör nə oynayır? Burada oynayır əsas feildir cümlədə. Gör nədir bəs? Ədat. Aha. Burada gedib sırf gör. Yəni gör. Hələ işi görmək mənasında deyil. Gör nə gözəl oynayır və s. Sonra qoy feili. Qoy. Bir var deyirəm ki, kitabı yerinə qoy. Olacaq feil. Çünki burada başqa feil yoxdur. Həm də hərəkət icra olunur. Kitabı apar yerinə qoy. Bir də var deyirəm ki, qoy dərsimi oxuyum. Qoy dərsimi oxuyum. Burada nə olacaq? Qoy. Ədat. Çünki cümlədə həm başqa bir feil var. Dərsimi oxuyum. Burada isə qoy sadəcə ədat kimi çıxış etmiş olur. Daha sonra daha də deməli, daha da ədatından danışaq. Daha da ədat kimi, nə ədatıdır? Qüvvətləndirici ədatdır, elədir. Ədat kimi işlənirsə, cümlənin sözün təsir gücünü artırır. Çox vaxt feilin yanında işlənir. Məsələn, deyirəm, dərsini oxu da, bir dərsə qulaq as da, bir böyüyün sözünə məhəl qoy da və s. Oldu ədat. Bağlayıcı kimi iştirak məzmununu yaradır. Bir də sadalama varsa, özümə məsəl üçün deyirəm ki, mən mağazadan özümə kitab da, dəftər də, qələm də aldım. Burada sadalama varsa, bu olacaq bağlayıcı. İştirak məzmunu varsa, olacaq bağlayıcı. Məsələn, deyirəm ki, mən səni də çağıracam. Məsələn, ad günümdə səni də çağıracam. Bu o deməkdir ki, səni də çağıracam. Bu nədir? İştirak məzmunu yaratdı. Başqa çağırdıqlarım içində sən də iştirak edirsən. Bu olacaq bağlayıcı. Amma oxu da, vaxtında gəl də, burada isə olacaq ədat. Sonra danışaq hətta. Bağlayıcı və ədat kimi işlənir. Yenə bağlayıcı kimi iştirak məzmununu yaradır. Məsələn, deyirəm ki, mən onunla barışdım. Hətta biz gəzməyə də getdik.
Biz barışdıq, hətta gəzməyə də getdik. Burada nədir? Bağlayıcı cümlələri bir-birinə bağladı həm və yaxud da ki, cümlə üzvlərini bir-birinə bağladı. İştirak məzmununu yaratdı. Ədat kimi deyirəm ki, hətta sənə də inanmıram. Hətta gəlib görsəm, yenə də deməli, sənin etdiklərinə inana bilmərəm. Və s. kimi cümlələrdə isə hətta ədat kimi işlənir. Daha sonra ha ədatı, ədatın iki müxtəlif məna növündə işlənə bilir. Ha ədatı. Ha ədatı. Həm qüvvətlendirici ədat kimi işlənə bilir. Ha. Deməli, qüvvətlendirici. Həm də işlənə bilir əmr ədatı kimi. Əgər, bax, əmr ədatıdırsa, mütləq əmr şəklində olan fiilin yanında işlənir. Əmr şəklində. Həm də əmr şəklində olan fiildən sonra işlənir. Əvvəl işlənirsə sayılmır. Mütləq sonra işlənməlidir. Məsələn, deyirəm ki, bizə gəl ha. Burada ha, gəl fiilin əmr şəklindədir. Və yaxud da deyirəm ki, dərsinizi oxuyun ha. Burada nə olacaq oxuyun? Fiil əmr şəklindədirsə, ha olacaq əmr ədatı. Yəni bir sözdən, qısa bir konkret əmr ədatıdırsa, ha əmr şəklində olan fiilin yanında işlənir. Yəni diqqətli olaq, bəzən əmr şəklində olan fiil deyəndə yalnız gəl, get, yəni ikinci şəxsin təki nəzərdə tutulur. Digər şəxslərdə oxuyun, oxuyaq, sonra oxusunlar və s. gəlsinlər. Yəni bütün şəxslər üzrə dəyişərək əmr şəklində işlənə bilər. Bu zaman ha ilə işlənirsə əmr ədatıdır. Digər yerdə qalan bütün hallarda, məsələn deyirəm, o bizə gəlməlidir ha. Burada vacib şəklində olduğu üçün feilimiz, deməli, burada qüvvətlendirici ədatdır. Və yaxud da məktubu oxuyarsan ha, xəbər şəklindədir, qeyri-qəti gələcək zamanda, deməli, ha qüvvətlendirici ədatdır. Daha sonra cacə. Cacə ədatından danışaq biraz. Cacə də bildiyimiz kimi, cacə həm qoşmadır, qoşma. Həm ədatdır, həm də leksik şəkilcidir. Zərf düzəldən leksik şəkilci. Qoşmadırsa, qoşmanın üç məna çalarında işlənir. İlə, qədər, görə ilə əvəzlənir. Məsələn, o yaşca məndən böyükdür, yaşa görə məndən böyükdür. İsmi quruluş da üç növ var, ismi quruluşuna görə üç növ var. Burada olacaq qoşma. Məsələn, o səncə düşünə bilmir, sən qədər düşünə bilmir. Burada qədərlə əvəzləndi, qoşmadır. Məsələn, deyirəm ki, çay boyunca, məsələn, biz dağın gözəlliyini seyr etdik. Burada çay boyu ilə, burada qoşma olacaq. Ədat kimi sifətlərə, zərfə, saya qoşulur. Məsələn, mənim bircə arzum var. Burada cacə ədatdır. Məsələn, deyirəm ki, körpəcə fidanlar dilə gəldi. Burada körpəyə sifətinə qoşulan cacə ədatdır. Leksik şəkilçi kimi, məsələn, deyirəm ki, rusca, almanca danışır, ehmalca tərpənir və s. kimi sözlərdə isə ca leksik şəkilçi kimi işlənib zərf əmələ gətirir. Daha sonra diqqətli oluruq bəs və gərək sözlərindən. Bəs və gərək sözlərindən niyə diqqətli oluruq? Bəs və gərək sözləri bildiyimiz kimi cümlənin söz xəbəri ola bilir, yəni predikativ ola bilirlər. Bəs, mümkün, gərək, lazım sözləri. Bəs sözü kifayət mənasında işləndikdə, kifayət mənasında sənin etdiklərin artıq bəsdir, yəni kifayətdir. Burada cümlədə ismi xəbər olur, söz xəbər olur. Biz bunu ədat hesab etmirik. Bu mənə gərəkdir, lazımdır mənasında işlənirsə, məsələn, bu kitab mənə gərəkdir, lazımdır. Cümlənin xəbəri olur və bu zaman biz bunu ədat hesab etmirik, predikativdir, ismi xəbərdir. Daha sonra nədən danışaq? Olduqca ədatı, bəzən duqca feili bağlama şəkilçisi kimi işlənir. Məsələn, deyirəm ki, mən var olduqca sizə xidmət edəcəyəm, var olduqca, burada olmaq və duqca feili bağlamadır. Burada da diqqətli oluruq. Daha sonra danışaq ədatlarda durğu işarələrindən. Ədatlar bir növ durğu işarəsi olmadan işlənir, amma bəzi istisna hallarımız var. Deməli, təsdiq və inkar ədatları hə, yox, bəli, xeyr.
ədatları cümlədə işləndiyi zaman durğu işarəsi ilə bağlı vəziyyət fərqli olur. Məsələn, deyirəm ki, dərsini öyrənmisənmi? Bəli, öyrənmişəm. Bəli, öyrənmişəm. Bax, deməli, əgər təsdiq və inkar ədatları cümlənin ortasında, əvvəldə və sonunda işləndiyi halda, əvvəldə gələrsə ondan sonra vergül qoyulur. Bu qayda bir növ modal sözlərdə olduğu kimi. Biz bilirik ki, modal sözlərdə vergül, əgər modal söz cümlənin əvvəlində gələrsə ondan sonra, cümlənin əvvəlində gələrsə ondan sonra, modal söz cümlənin ortasında gələrsə hər iki tərəfindən, sonda gələn modal sözdən isə əvvəl vergül qoyulur. Amma ədatlarda vergüldən istifadə olunmur, amma bütün hallarda ədatlardan istifadə olunmur fikir tamamilə yanlışdır. Çünki istisna olan təsdiq və inkar ədatlarımızda vergül modal sözlərdə olduğu kimidir. Yəni burada bəli gəlsə əvvəl cümlənin əvvəlində sonra vergül qoyulacaq. Ortada gələn, məsələn, yox, mən yox, sənə inanmıram. Burada olacaq hər iki tərəfindən vergül. Amma deyirəm gəlməyəcəm, yox. Gəlməyəcəm, yox. Burada isə sonda gələn ədatdan əvvəl vergüldən istifadə olunacaq. Bugünlük dərsimiz bu qədər. İnşallah dərsimiz faydalı oldu hər birimiz üçün. Videonun sonunda öz fikirlərinizi bizlə bölüşməyi, növbəti videolarımızda hansı mövzuları bizdən dinləməyi, öyrənməyi arzulayırsınızsa, bu haqda fikirlərinizi, rəylərinizi yazmağı, videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın.